Bura Hənifə Ələsgərov küçəsidir. Hansı ki Azadlıq prospektindən dönüb gələndə Mərdanov qardaşları oradan da Bakıxanov küçəsi ilə birləşməyə gedən yoldur. İndi mən sizə görüntüləri göstərdim. Burada Tibb Universitetinin Tədris Cərrahiyyə Korpusu yerləşir. Buradır. Və bir çox avtobusların bura dayanacaq məntəqəsidir. Amma baxın, heç bir avtobus buradan kimsə minmək istəsə, düşmək istəsə, az əvvəl mən özüm buradan düşməyə çalışdım. Avtobusdakı stop düyməsində basmağıma rəğmən sürücü dayanacağa yaxınlaşmadı və Mərdanov qardaşları küçəsindəki dayanacaqda saxladı, oradan düşdüm və piyada qalxmalı oldum. Deməli, bu tək mənim başıma gəlmir, bu universitetə yaxınlaşmaq istəyən tələbələrin belə bu şeylər başına gəlir. Cəmaat nə qədər yolu geri qayıtmalı olur. Baxın, avtobusa baxın, yolun sol tərəfini tutur ki, Mərdanov qardaşları küçəsinə dönəcək. Hansı ki, o yolun sağını tutmalıdır və Tibb Universitetinin Tədris Cərrahiyyə Korpusunun qarşısında saxlamalıdır. Baxın, tələbələrdir böyük ehtimalla, gözləyirlər və avtobus saxlamır deyə gedib Mərdanov qardaşları küçəsinin aşağısında, hansı ki Bakıxanov küçəsi ilə kəsişmə var, orada saxlayırlar və insanlar nə qədər məsafəni geri qayıtmalı olur. Jetur, gələcəyə toxunmağı sevənlər üçün.